Dilara. Bunu bana diyebilirdin de Lale. Özünü necə sevirsən? Neysə, sizin danışacaq çox söhbətimiz var. Mən çıxım çölə rahat danışın. Gəl içəri. Gəl. Aç da telefonu. Kardeş biraz ses sür de xahiş edirəm. Lale. Ay Lale. Lale başın xarab olub sənin. Lale bu nə deyilədiyin? Aldır o uşağı. Özünə gəl. Dilara, hayatın necə gedir? Lale, mən nədən danışıram, sən həyat deyirsən. Sən belə eləyəndən sonra necə getməlidir? Lale, bax. Mən anasız büyümüşəm. Elə sən də. Hayatımız hiç de rahat olmayıp. Hoş gelmişsin kızım. Hoş geldin. Hemşe sen gelesin. Siz oturun, ben size geçin bir çay demliyim getirin. Eziyet çekmeyin. Hiçbir eziyeti yoktu kızım. Oturun. Çok sağ ol. Lale, Lale kurban senin. Özüne yazığın gelmirse hiç olmasa yazıktı da o oğlan. Ayhan'a yazığın gelsin. Narahat olma. Yəqin Seymurdu gələn gedirəm mən açmaq. Qardaş, biraz tez get də. Xahiş edirəm axı. Niyə başa düşmürsən? Buradan düz buradan sağa dönəcək. Gəlirəm, gəlirəm. Gələ yaxşı gəlirəm. Hara gedirsən? Nəyi sevinirsən? Sürpriz. Səbirli ol, biraz səbirli ol, sürpriz edəcəm sənə. Sağsan, ha? Deməli, sən sağsansa, bu deməkdir ki, ham ölməyib. Nə danışsın, Hasan? Dilara hanım. Dilara! Dilara! Yox, evdə səhər Seymurla çıxdı, nə olub? Qulaq as. Qızma nə olub? Qızma nə olub? Thank you.
Baha ne olup? Baha! Alo Həsən. Həsən, tez mənə Ayxanı tap, tez. Qızım, al iç başını dön. Gəl. Ay, sağ ol, sakit ol. Yaxşı? Divarə necədir? Gedim görüm onu. Qızım, qurban olum, indi getmə. Nə olar? O güllə mənə dəyməli idi. Qapını mən açmalı idim, hə? Sakitləş. Öz bəla, sakit ol. Ayxan mənə yığıb. Ayxan. Birdən Ayxana da nəsə eləyərlər. Ay qızım, birdən... qurban olum, sakit ol da. Ayxanı mən əsəbləşdirdim, hə? Mənə görə çıxdı evdən. Yaxşı da, sakitləş. Cavab verdən. Niyə cavab vermir? Mənə də zəng eləyib. Ay Allah, Ayxana nəsə elədilər. Ayxana nəsə elədilər, bir dəqiqə. Mənə görə getdi evdən. Cavab vermir. Cavab vermir, hə? Haradayım? Kim var burada? Kimsən sən? Aç qolumu deyirəm. Nə istəyirsiniz məndən? Ailəm alır. Darıxma. Birazdan sən də gedəcəksən onların yanına. Ha, bırax mən deyirəm. Aç qolumu. Kimsən sən? Ailəm alır. Ailən öldü. Nə? Sən qalmışsan. Sən də gedəcəksən onların yanına. Yalan deyirsən. Şərəfsiz, aç qolumu. Ailəm azad deyirəm sənə. Bırax məni. Dua elə ki, dedilər öldürməyim səni. Yoxsa soxdan bunlar eləmişdim. Mən buradan sağ çıxsam mənə, səni özüm öldürəcəm. Kızım ana. İçeride. Sen eləmsən, ha? Ha, mən eləmişəm. Təsəvvürlər, mən eləmişəm. Gördün? Dili ilə deyir ki, mən eləmişəm. Gör oğlumuza kimin qızını almışıq. Dilara! Kızım? Dilara! Dilara! Ne oluyor oğlum? Ha? Sağdı, narahat olma. Bunun burada ne işi var? Oğlum burada ne işi var dedim he? Dedim narahat olma da, yakışır her şey. Biz de yaxşıyıq. Sayemizden. Öz. Elə belə qolumdan sıyırdı. Yaşayacaq. Ne oldu? Ha? Oradasın. Evin yanında. Eve gelme, git başka yere. Niye? Ne deyirəm onu deyilə. Normal de gömle mesela deyilə. Bak adam gömlərin. Evde kim varsa hamısını öldürəcək. Də
Dediğimi öyle. Gelme, işitirsin ha. Nale. Adam göndərəndə bir soruş kızım oradadır ya yox. Yoxsa belə olmuraq. Amma başa düşdüm. Çox sağ ol, alından döptüm. Ya sən alçağa kim icaz verim ya kızım bura gətirsən ha? Özü gəlmək istədi də. Qəlbin qırmaq istəmədim. Həm də ki bir də mənim yaxşılığımdır, nə olur. Ha nə yaxşılığı ki? Yaxşılıq nə də? Sizə görə qız ölür də ki, yaxşılıq yox bir şey. Mən sənə dedim axı. Nə dedin? Nə dedin? Nə dedin? Deyək imkan versən deyərəm. Sən müharibən kimdəndirsə onunla apar, başa düşdün? Sənə görə də mənim ailəm öləcəkdi. Bir ağıllı ağıllı danışma, bu qədər ağılsansa ailəmdə götürüş bayrağı. Dilara? Dilara? Kızım? Hı? Hacı. Hacı, hacı, qoxma, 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 keçdi. Nə oldu? Heç nə, boş ver, boş ver, narahat olma. Narahat olma, sakit ol. O adam. O adamı da boş ver, hamını boş ver, sakit ol, narahat olası bir şey yoxdur, yaxşı? Dilara. Yaxın durma ya kızma. Dilara, Dilara. Sen burada ne işin var? De? Ne işin var sen burada? Ata, Lale'ye göre gelmiştim ben. Yaxşı, dur. Lale yaxşıdı. Hamı yaxşıdı, narahat olun. Hamı yaxşıdı. Dur, dur kızım, dur gidelim. Mi? Dur, dur, narahat olun. Yaxşı, gəl qızım, gəl, gəl. Bu adam oradadır, ha? Hamamda da əlim bağlamış. Hamamda da əlim bağlamış. Murfa! Murfa! Sağ salamat kızım. Gəlim, əlim. Şeydir, içəridə adam var. Hamamdadır. Götürə falan bagajada. Baş üstə məlim. Dək də! Mənim ailəmdən də, qardaşımdan da uzaq dur. Eşidirsən məni, susmayacağım. Ay, yazıq! Beli qırırsın onu, beli, yaxşı. Beli qırırsın onu! Oğlum, əlim. Ay, yazıq. Gördün çax necə tərsinə döndü. Bizi öldürmək istəyirdin, ancaq az qala öz qızımı öldürmüşdün. Yaxşı da bacı, bildim ki bu Şəhriyarın bacısından. Şəhriyar qardaşım. Şükür. Bu burada nə edir? Hamama gəlmişdim, hamama. Düş qadın. Düş. Bunun burada nə işi var? Gəldi, apardı. Lale, yaxşısan? Ha, nəsə olun? Şəhriyar. Hə, hamı salamatdır. Hə, biz yaxşıyıq. Amma Dilara... Ayxan. Hə, bilirəm, bilirəm. Xəbərim var. Ayxan, nə xəbər yoxdur? Zəng çatmır, cavab vermir. Axırıncı dəfə... Nə vaxt görmüşsünüz? Harada idi? Biz dalaşdıq, sonra çıxdı evdən. Dilara güllələndi. Ondan sonra baxdıq ki, Nigar anaya da zəng eləyib, mənə də zəng eləyib. Amma indi zəng eləyirəm, zəng çatmır, narahatam. Ayda, ayda, ayda. Gör, gör.
Kim geldi? Ya sen anlaşın. Kulak as ya. Çok pis oldun Allah'ın doğrusuna. Sen kim adam bu boyda kafesinci yaşıyor? Vay vay vay. Allah kömeğin olsun ha. Allah kömeğin olsun ha. Eli bilsen bilmirem ki sen şimdi. Ben tanırsan da, ben seni tanırsan da ben dedim eyleme de, eyleme de. Kim adama kulak as. Çok maraksız ya. Ne boyun Allah'ın doğrusuna. Çok maraksız ya. Ben kimin eline salmışsın ben bunu ha? O kütbaş penahım. Hadi ben kütbaşlarla ne işim var? Ben tip insanlarla oturtmuyorum. Baha. Aycan, aycan, can. Ben burada çok saklayabilmeyeceksen. Geç tez çıkacağım buradan. Ay sahaba geç tez. Fergimiz bunda. Sen geç tez çıkacaksın ama ben de çıkacağım. Anladın? Kulak asmışsan ah adamı. Kulak asmışsan sen adamı. Bu yine tesevvüle ki. Kulak assaydın bana. Kahveç buradayım o kahveç lahmsa bil. Ne bileyim ha. İstirahat edirdim kajizden maşinden ne bileyim. Ne bileyim orada restorana, sauna, kafe, mafe ne bileyim. Ay vur çatlasın. Ama neyin adı? Geldin düştün bura. Ama sen bir daha söz diyeyim. Ben de sakla. İçeri düşsem bana. Biri olmayacak. Ama ben sen kim değilim elimi kanı buluyum. Başüstüyüm öz işimi halledeceğim. Sen içeri düşen kim ben bilirim oynayacağım. İndi gelmişsen bölmede mən hədəliyə sənə. Yox, yine hədələmək nədir? Sadece məsləhət verirəm sənə. Tövsiyə verirəm sənə. Yəni, bağlı başı otur. Başqan qoy fikirləş, günə var mı? Hə, bala, indi sən mən məsləhətimə qulaq. Əlim deyək, bilər əsiyyə, bala, məsləhətəni, başqan. Əli, bakın, xoqlamsın, saxla bir deyək. Sən indi məsləhət və sizin halın yoxdur, müsüştürün. Mən də narahatam, birdən nəsə olar, birdən ona da nəsə eləyərlər, nə olar? Maraqlanın da, axtarın da, tapın onu. Narahat olma qızım, narahat olma, tapacağım. Söz verirəm. Adam da qoyacağım qapıya, sizi qorusun. Mən də səndən gələrəm. Yox, sən qal anan gilinə. Sən zəng elə də, zəng elə də, bu zibilə zəng elə də, zəng elə. Görüm nə oldu, sən nə edin sən? Nə oldu? Təzə xəbərlər çıxmadı. Sənin bu vaxta qədər eləyə bilmədiklərini mən bir gün elədim. Sən zəng, hə, sən nə oldu? Cəmilə xanım, Bahadur bəy Dilarəni də götürüb evdən getdi. O heç, Ayxan haradadır, Ayxan anı? Ayxandan hələ ki xəbər yoxdur. Necə yəni xəbər yoxdur? Həsən, qurban olum sən, Həsən, yalvarıram tap. Həsən, Ayxan tap, başa düşürsən, onun nəsə olsa, Həsən... Neynirsən? Üzvə gəl. Utanıb ölmürsən, hə? Gör, kimə görə yalvarırsan sən? Yalvarıram, çünki mən özümlə bacarmıram, başa düşürsən, mən özüm də bilmədən onu sevmişəm. Səni öldürərəm. Öldürərəm səni. Mən səni böyütmədim ki, düşmənimin oğlunu sevəsən. Öldür nə istəyirsən elə, mən özümlə bacarmıram, başa düşürsən, bacarmıram. Sənə nim verdiyim süt haramın olsun. Yox, səni mən öldürməyəcəm. Baha hər şeyi öyrənib, hər ikinizi öldürəcək. Mən özüm də ona yalvaracam ki, sözün hər ikinizi bir yerə bastırsın. Pus sənə! Planların alt üst oldu, hə? Sən bilirdin kimsə gələcək evə. Ona görə otaqdan məni buraxmırdın, hə? Hə, bilirdim. Sən necə insansın? Kəs səsini. Bacıva qıyırsan, bətnində körpəsi olan gəlinə qıyırsan. Kəs səsini dedim! Heç yazığın gəlmir onlara. Yox! Mənim onlara yazığım gəlmir. Mən rayonda acından öləndə onlar mənə köməkli eləmədilər. Ay, balam! Onlar almışdı hər şey sənin əlindən, özün acı qoyurdun da bizi. Mən nə pis deyiləmişəm sizə, hə? Seyin bura dümşən bura gəlməsin.
Səni də bıraxmadım. Pisli elədin. Yaxşı bilirsən ki, Laləyə bir şey olsaydı. Nə? Nə? Seymur gözünü qırpmadan öldürərdi səni. Heç nə deləməzdi. Sən bilirsən Seymur doğuşu gözləyir. Ondan sonra nələr olacaq, bilirsən? Hə? Gərək o qız ölsün. O qız ölməsə, ya Seymur dəl olacaq, ya da Ayxan onu öldürəcək. Mən sənə pis deyirəm, mən sizi qoruyuram da. Amma siz başqalarını fikirləşirsiniz. Nə olur? Zəng çatmır. Yenə zəng çatmır. Nəsə oldu. Mənə görə oldu. Mənə görə oldu. Seymur, biz dalaşmasaydıq Ayxan evdən çıxıb getməyəcəkdi. İndi onun başına nəsə gəlibsə o mənə görə olub, hə? Öldürdülər Ayxanı. Öldürdülər, hə, onu. Nəsə oldu. Seymur, ona bir şey olsa mən yaşaya bilmərəm. Ona bir şey olsa mən də özümü öldürəcəm, Seymur. Yaxşı da olar. Sakit ol. O nətər olacaq, hə? Hardadır? Bəs niyə xəbər çıxmır? Ay Allah, nə olar? Bağışda mənə, ay Allah. Gələt eləmişəm, mən eləmişəm, gələt eləmişəm. Bircə Ayxana heç nə olmasın, Seymur. Onu ölsə, mən də özümü öldürəcəm. Mən onsuz yaşamayacağım, Seymur. Mən onsuz yaşaya bilmərəm. Lala, yaxşı da sakit ol da. Sakit ol da, narahat olma. İndi bir şey fikirləşərik. Görən inirik, hardansa gedib görərik. Hardan, hə? Hardan tapacaqsan sən Ayxanı? Heç kim tapa bilmir. Sən hardan tapacaqsan? Hardadır Ayxan? Yenə burada oturub gözləməkdənsə gedib axtararaq görək. Nə olur? Bir dənə sən sakit ol, xahiş edirəm. Bir dənə sən sakit ol. Özbəy Lalə. Yaxşı da Lalə. Yaxşı da Lalə, yaxşı. Sakit ol. Sən bilirsən bunu kim eləyib? Bilirəm. Kim? Bahadur. Nə? Bayaq mənə danışdamısın. Niyə? Hamısı Səttara və Şəhriyara görədir. Pənah. Səttar ölüb, Şəhriyar da burada yaşamır. Onun üçün fərqi yoxdur. Fərqi yoxdur. Bəs onda niyə? Hə? Səbəb. Baxan arvadı Səttara görə ölüb. Səttar əmir verib, Şəhriyar da yerinə yetirib. Şəhriyar belə iş tutmaz. Necə tutmaz? Tutmaz. Mən çox çalışdım. Uşaqları nişanladım ki, bəlkə bu düşmənçilik aradan götürürlər. Amma Baxanə Şəhriyar yenə də bir-birinə düşməndilər. İndi biz qızla görə yaxşı qutardıq. Amma sabah nə olacaq? Onu Allah bilir. Sən göndərmişdin onu ora. Kimi? Ata, mənə sözün düzünü dinə. Bir dənə evə keç. Evə keç, narahat olma. Keçin, keçin. Mənə qulaq as da, keçin. Sən bu işlərə niyə qarışsın axı? Ata, mən nə olar mənə düzünü denən? Düzünü denən bircə... Nə? Bircə demək ki, o adamlar sənin adamlarındaydı. Ay Allah,
Qurban, Qurban, başın xarabdır. Sən dəli olursan, nə olursan. Mən cinayətkar oxşuyuram, hə? Ata, sualıma cavab ver, nə olar? Öz qızıma. Yəni, öz qızıma duyacaq qədər baxmağam mən, hə? Ata, sən özün demişdin ki, Ayxanı öldürəcəksən. Ay, Dilara, bəsdə, qurban olanda. Ata, yaxşı. Söz vermişdin məni öldürməyəcəksən, mən də sənə inanmışdım. Ay, qız. Ayxanı öldürsəydim, öldürərdim da, səni güllə qabanı niyə verirəm mən? Hə? Bir dənə qulaq as, bir dənə sakitləş. Rahat ol, istirahat elə, yaxşı? Həkim çağırım, sarğını dəyişsinlər, sarğını salsın. Ata! Şimdi dəqiqə bəhsidə də, ata, ata. Ata. Dilarə, Cəbrəl. Dilarə, orada kiməsə nəsə olmadı? Sən niyə bu qədər maraqlandırır? Yox, bilmək istəyirdim ki, hamı yaxşıdır ya yox. Bəs Ayxana? Ayxan evdə yox idi ki. Bir dəqiq. Sən niyə bu qədər Ayxanla maraqlanırsan? Niyə maraqlanırım? Mən heç kimlə maraqlanmıram. İstəmirəm mən kiməsə nəsə olsun. Aşağıda çay qoymuşdum, ona baxım mən. Danış! Rıfans, nə tapışırmışsın, hamısını elədi? Nə idi abi? Rıfans. Rıfans. Dediyini tapışırmışsın mən. Rıfans sənə tapışırmışdır. Rıfans sənə tapışırmışdır. Rıfans sənə tapışırmışdır. Bəli, tapışırmışdır. Niyə eləməmişsən? Niyə eləməmişsən? Tapışırmışdır sənə Rıfans. Bəli, bəli. Niyə eləməmişsən? Nə tapışırmışdır sənə? Rufan sənə nə tapışırmışdı? Demişdi, evdə kim varsa hamısını öldürür. Sən neylədin? Onu eləyə bilmədin də, hə? Bilmədin. Sən mən qızımı tanırsan da, hə? Yox. Yox? Yaxşı, bax, bunu tanısaydın, inanam ki, eləməzdin. Şükür, bax, bu yaxşı xəbərdir, yaxşı xəbərdir. Sənə bir şey deyim. Şeydir, özün yaxşısan mı? Özün yaxşısan mı? Yaxşı ol. Ölürəm də sənin öndəri, ölürəm də, ölürəm. Ölümünə adam, ölümünə... Savaşa girmə, yəni. Dəli. Ayxan hanı. Nə? Ayxan hanı. Qulaq ası, bax. Səndə ürək var, məndə dəlilik. Şəhriyar, bunları birləşdirsək var ha, biz sənlə komanda ola bilərik. Allahımı qurban olum, aslan parçası kimi, inan mənə. Murfan? Dəli bala. Boş danışma, Ayxan haradadır. Lazım olan yerdədir, narahat ol. Sən Ayxan haqqında ümumiyyətlə narahat olma. Kişi sən. Kişi kimi düşmənliyə. Bana gəlmişəm, silahsız. Bırax onu. O boyda şey danışdım mən, Allahım olsun. O boyda şey danışdım. Ürəkdən danışdım, böyrəkdən danışdım, dəllikdən danışdım. Silahsız gəlmişəm nədir? Adı nədir? Rıfan. Murfan, ver onu, tapınca təsəkkür bana. Yaxşı, ver görmə. Verdi də bura. Uzatma, hani? Ayxan hani? Qulaq as. Ayxan ölsə neyniyərsən sən canım? Öldü də tutaq ki, Ayxan öldü, neyniyəcəksən? Deyim, neyniyəcək? Gəldi, vəkil gəldi. De qızım. Deməli, Ayxan səndədir, hə, ata? Ay qızım, get də qurban olum sənə, get, gecə. Ata, mənə söz vermişdin sən. Yaxşı da, ya üstümə gəlmə də, gəlməyim üstümə. Vallah gəl, qoy bir dənə kişi kimi bir söhbət edək, qarışmayın, heç kim qarışmasın da bu mənşibədə. Şəhriyar, bir dənə ailə söhbətdir, bir dənə bizi bağışla, qurban olun. Bir dənə bizi bağışla da, xaric edəm. Qızım, Ayxan ondadır.
Ata, bilirsen ne var? Ne var? Buyur vekil, buyur. Ne var? Aha, ne var? Eğer sen onu bırakmasan, aha, bir de benim yüzümü görmeyeceksin. Eşitmişim onu. Sonra maraklı bir şey var mı? Var. Nedir? De, aha, de. Ben bilirim ki anamın katili Ayhan yok. Aha. Bilirsen kimdi? Kimdi? Sen. Ağır oldu. Vallahi ağır oldu. Billahi ağır oldu. Git. Git. Aha. Bak buradayım. Senin elinde. Bak buradayım. İllerle bana karşı olan nefretimi, kinimi, küduretimi, bu günleri bitir. Bırak Aykal'ı. Bitirdin kızım. Sözüm var sende dinle. Bir kelime. Aha de. Aha. Ata. Can. Bak ahırıncı defa sana deyirəm. Eğer Ayhan'ı bırakmasan, bir de benim bu yüzümü görmeyeceksen. Ciddi deyirəm ha. Ben yaxşı. Mövzunu bağlayaq kurban ol. Şey zibil elədiniz. Bütün nasiyenin pozunu desiniz mənə. Bütün ha. Yaxşı. Kızıma göre. Kızıma göre deyirəm ha. Kızıma göre. Lan o gedəni bırakacağım. Mən isə səndən sonra danışacağım yaxşı. Səndən sonra ikimiz danışacağız. Gəl. Ata, ben de gedirəm. Sən ara gir, sən çıx ged evə də. Dedim axı, bırakıram. Söz dedim, bırakıramsa deməli bırakıram. Ged evə. Ged mən baxım görüm içəri girsən. Qurban olum, get içəri. Bir dənə gözlə, bir dənə gözlə şəhər. Ha, get. Ha, ha, get. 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 Vermişəm söz. Get içəri. İçəri gir. Gir içəri. Gir içəri. Gir içəri. Gir içəri. Get qardaş, gəl bura görüm. Adın nədir? Adın nədir? Atsız gedə, get ora. Gel orada dur. Qurban, gəl, gəl. Çıxıb gəlir. Yaxşı. Dalınca gəlirlər. Nəsə istəyim var? Siqaret çəkənsən? Aha. Çəkənəm. Deyirəm, bəlkə bir ölüm qabağı verəsən, bir qullanmıram. Ölüm ayağındasan, siqaret istəyirsən. Deməkdən ki, yalvarıram, bırax məni. Götsən, bırax məni, bıraxacaqsan. Təbii ki, yox. Ama gördün, siqaret istəyəndə. Hə? Yoxdur, bir dənə qalıb. Gəl, onu da verir. Onsuz da öləcəm də mən, hə? Hə? Aç bir. Sağa sola baxın. Yaxşı. Son dəfə bir yaxşı bax ətrafa. Bir söz deyim sənə. Buyur. Onsuz da sən mənə bıraxmasan. Mən özüm buradan çıxıb gedəcəm. Necə olar baba? Bana görəcəksən. Atamla danıştım. Ayhan'ı bırakmaya gideceğim. Ne? Bırakacak onu. Necə yani bırakacak? Necə bırakır? Mənə söz verdi çünkü. Sənə söz verdi. Atan sənə söz verdiyinə görə Ayxanı bırakır. Sən həqiqətən də safsan. Cəmilə. Atam Ayxanı bırakacak. Şəhriyarla öz aralarında həll eləyəcəklər söhbətlərini. Amma sən Lalədən də Ayxandan da uzaq duracaqsan. Eşitdin məni? Sakitləş. Sakitləş, əsas odur ki, Ayxan heç nə olmaz. Sakitləş, Ayxan heç nə olmaz. Həsən. Həsən, Həsən, nə olur, xəbər var. Mənə qar, mənə bax, baxa gəldi, öldürəcək, kömək elə, neyəsən? Ver bura telefonumu. Həsən, eşitirsən mənə. Ayxanı əgər xilas eləsən, bax, deyəcəm ki, hər şeyi sən eləmişsən. Bilirsən də nə olacaq sonra? Ne verir telefonu? Neyin etsin sen?
Sen başa düşürsen bak onu öldürə bilər. Başa düşürsen bunu. Özü öldürtmə mənə. Neyinirsən? Ver bura telefonumu. Sən nənəm ver bura telefonumu. Aç kapını. Ana sən nənəm aç kapını. Neyinirsən sən? Kes sesini. Niye bakalım sen kapını? Sen karışma. Ana aç kapını, aç kapını. Kes sesini dedim. Ana, ana sana bir şey olsa ben ölürüm. Başa düşürsen aç kapını. Ana! Demel. Ana! Zeng çatma ona. Cevap vermir. Lale sakit ol. Öldürdüler. Bəsdi Lale, bəsdi. Sen bir sakit ol. Özbəla. Bir de göreceksin bak kapı açıldı. Ayxan girdi içeri. Kızım, belki sen əsəbləşib. Özünü sakitləşdirmək üçün harasa çıxıb. Biraz özbəla ol da, sakit ol da. Gələcək də, hə? Gələcək kızım, gələcək. Otur, otur görüm, otur. Otur, yavaş. Yavaş kızım, yavaş. Lale, Lale. Yaşı değilim ben. Söyken, söyken artık Diyan. Diyan kızım, Diyan. Söyken görüm, söyken. Sakin, nefes al, derine nefes al. Yaşı değilim ben. Yaşı değilim, şu an nasıl olacak? Hiç Lale, sakin ol. Lale, Lale. Gel, gel sen, gel. Gel. Ayxan, ben buradayım oğlum, yandayım. Ay, bir dakika deyin, ananın dramatik sahne de bu. Ha, ne olup size? Al Pacino sen, ne sen? Bilgi de tamam, Oscar şansı. Çekil kenara, ne olur? Oğlum burada, sen burada biraz özbek ol. Sarıl da onu Şehriyar ama. Uzatma. Uzatma, bırak onu geçsin. Bırakın sen, bırakın ben. Sen bırakın ha bunu. Ama ya da sakla, senin söz bir yere yok. Kızıma söz verdiğime göre bırakın. Ayxan! Ayxan!